Qərbi Nil virusuna 153 yoluxma halı qeydə alınıb, onlardan 11-i dünyasını dəyişib. Rusiya Federasiyasının Səhiyyə Nazirliyinin məlumatına görə xəstələrin əksəriyyəti ölkənin mərkəzi bölgələrindəndir. Virusa yoluxan insanların təxminən 80% xəstəliyi simptomsuz keçirir. Digər 20%-ində qızdırma, halsızlıq, baş ağrıları və bədən ağrısı daxil olmaqla müxtəlif simptomlar müşahidə olunur. Xəstələrin 1%-dən az hissəsi isə nevroloji ağrılaşmalardan əziyyət çəkir. Qeyd edək ki, virus insandan insana keçmir, yaşlılar və immun sistemi zəif olanların sağlamlığı üçün ciddi fəsadlar yaradır. Səhiyyə Nazirliyi ağcaqanadların təsirini azaltmaq üçün yaşayış məntəqələrində həşəratlardan qoruyan vasitələrdən istifadə etməyi, həmçinin yaşayış yerlərində havalandırmanı işə salmağı tövsiyə edib.